yaxud gələn ilin dövlət büdcəsinin tərkib hissəsi olaraq bu layihə qanunverici orqanlara təqdim olunacaq. Bununla bağlı artıq iş gedir. Söhbət 1 milyon 800 min Azərbaycan vətəndaşından gelir. Bura təxminən bu 1 milyona əmək haqqı artımı nəzərə tutulub, 450 min hissəsi pensiya müavinətlərinin artımı burada nəzərə tutulub və tələbə təqaüdü. Bu da sevindirici aldı demək, təxminən 2 milyona yaxın vətəndaşımızın gələn il pensiya, maaş, müavinətlərinin və tələbə təqaüdlərinin artımını gözlənir. Nə cür gedir bu prosesə hazırlıq? Gəlin ətrafı tanışılır. Prezident İlham Əliyevin əhalinin sosial rifahının qorunması sayəsində əlavə tədbirlər haqqında sərəncamına uyğun yaxın günlərdə əmək haqqı, pensiya, təqaüd və sosial müavinətlərin artırılması ilə bağlı təkliflər Nazirlər Kabinetinə təqdim olunacaq. Sərəncama əsasən əmək müqaviləsi ilə çalışanların böyük qisminin əmək haqqları artırılacaq. Cənab Prezidentin imzaladığı sərəncam həqiqətən də onun tərəfindən həyata keçirilən sosial dövlət, sosial yönümlü siyasətin ardıcıl həyata keçirilən bu siyasətin bir davamıdır. Cənab Prezidentin bu sərəncamı ilə növbəti ilin büdcə layihəsinə həm əmək haqlarının, həm müavinat və təqaüdlərin, pensiyaların, eyni zamanda digər sosial ödənişlərin artırılmasına dair təkliflərin hazırlanması və büdcə layihəsinə daxil edilməsi tapşırılıbdır. Sərəncam 1 milyon 800 min vətəndaşı əhatə edir. Əmək haqqı artımları 1 milyona yaxın işçiyə, müavinat və pensiya artımı 450 min nəfərə, həmçinin tələbələrə əhalinin az təminatlı hissəsinə şamil olunacaq. Təqribən 130 minədək tələbənin təqaüdü artırılacaq. Ümumilikdə bu sosial islahat paketi də 19-cu ildə, 20-ci ildə həyata keçirilən geniş sosial islahat paketləri kimi önəmli, əhəmiyyətli addımdır və bu addım həm sosial cəhətdən həssas vətəndaşlarımızın qorunması deməli məqsədi daşıyır, digər tərəfdən isə əmək haqqı sistemində, sosial ödənişlər sistemində, təqaüdlər sistemində nəzərə tutulan o sosial konsepsiyaya uyğun olaraq artımların təmin olunması, əhalinin rifahının yaxşılaşdırılması niyyəti güdür. Yaxın günlərdə sözü gedən sənəd büdcə layihəsinin tərkib hissəsi kimi Milli Məclisə də təqdim olunacaq. Bilur Əmikayılı, Telesəhər.